Şeyh'in etrafında ciddi bir siyasi ajotaj yaratılıktı. Onun məlum bəyanatından, məlum açıklamasından sonra. Dikkat edirsinizse burada hem hükümete yakın olan media quruluşlarında, hem bu veya diğer formada müstəqil olan media quruluşlarında, hatta sosyal şebekelerde hem hükümete yakın hem de belə deyək, o siyasi tərəfi olmayan insanlar tərəfindən şeyhi tənqid ateşinə tutanlarla yanaşı, hətta şeyhi çox israrla müdafiə edənlər var. Belə hadşahın bir müdafiə elədi. 91-ci ildə şeyh KQB-yə qarşı, Sovet İttifaqına qarşı od püskürəndə siz hardaydınız. Hətta bəzi çevrələr 20 yanvar hadisələrini hatırladılar. Şeyhi, belə deyək də, şeyhin üzərinə gedənləri müsənir adlandırırlar. Bütün bunlar onu göstərir ki, şeyhin məsələsi sıradan bir məsələ deyil. Bəli, və Türkiyə tərəfinin də şeyhin məlum açıqlamasına verdiyi reaksiyanı mən çox ədalətli bir reaksiya hesab edirəm. Çünki 2-ci Qarabağ savaşında qardaş Türkiyə Cumhuriyyəti ilə cənub qonşumuzun istər 2-ci Qarabağ savaşına, istərsə də 1-ci Qarabağ savaşının nəticələrinə münasibəti eyni olmuyordu. Biz hətta belə deyək də, Ermənistan rəhbərliyinin, erməni xalqının, siz bilirsiniz ki, Ermənistanın keçmiş 1-ci prezidenti Levent Petersen hətta müsahibələrin birində etiraf eləmişdi ki, Rusiya bizim silahımızı, İran İslam Respublikası isə bizim çörəyimizi verirdi. Yəni bu Azərbaycana qənim kəsilmiş bu dövlətin, bu silahlı qruplaşmanın çörəyini verən elə bizim cənub qonşumuz olsun. Yəni, bir fətva, beş fətva heç də, belə deyək də, o səmimiyyəti özündə tam etibə eləmir. O deyir, quru-quru qurbanın olunan iş olmur. Şeyh bunu nə birdən-birə eləsin ki? Bu məsələlər, təbii ki, belə deyək də, bizim şeyximiz hələ Sovet dövründən Qafqaz Müsəlmanları Ruhani İdarəsinin şeyxidir. Sovet dövrü də hər kəs də bilir ki, Allahsızlığı təbliğ edən bir dövlət olubdur, rəsmən ateist bir dövlət olubdur və belə bir dövlətdə həssas bir fəaliyyət sahəsinə məşğul olan adamlar təsadüf adamlar ola bilməzdi və mən xüsusilə istərdim ki, fikrimin bu hissəsinə diqqət edəsiniz. Nə qədər ki, Şeyxülislam Allah şükür Paşazadə Qafqaz Müsəlmanları Ruhani İdarəsinin rəisi olacaqdı, onu kimsə yerindən tərpədə bilməyəcək. Yəni, onun... deyirsiniz ki, hələ ki deyil, hə? Yəni ki, bu, 30 ildə adam yəni, bu adam Azərbaycandan asılı deyil, bu adam Qafqazın şeyxidir. Yəni, buradan həm də Şimali Qafqazın da xeyir duası olmalıdır ki, yola salınsın. Bu baxımdan... Yəni, rahat deyil bu məsələ deyilmək istəyir. Bəli. Asan görünməsin heç kimə. Türkiyədən, bəlkə də, yəni mən düşünmürəm ki, cənab Erdoğan bu məsələdə özü şəxsən israrlı olsun. Onun israr etməyəcəyi halda da başqa bir nümayəndələrin, başqa bir səviyyəli dövlət adamlarının şeyxlə bağlı xahişinin nəzərə alınacağını mən real hesab eləmirəm. Yenə deyirəm, nə qədər ki, o Azərbaycan Ruhaniləri İdarəsinin deyil, Qafqaz Ruhani İdarəsinin rəhbəridir, onu oturduğu vəzifədən azad eləmək bu qədər asan deyil. Necə ki, Azərbaycan Silahlı Qüvvələrinin qərargah rəyəsi 8 aydan sonra təyin olundu. O da bilirsiniz ki, sıradan bir vəzifə deyil. 8 aydan sonra təyin olundu və o qədər də Rusiya üçün önəmli olan bir postu Rusiya xeyir dua vermədən başqa birisini əvəz etmək real görünmür. Çox təəssüflər olsun ki, bu belə gəsəlidir. Aydındır və mən bir də sualımı təkrarlayıram. Siz danışdınız o məqamını. Şeyx bu məsələdə siyasi naşılığa yol verdi mi? Yoxsa şeyh, bəlkə düşünülürdü ki, elə bir şey... Şeyx, bəlkə də biraz vaxt keçəcəkdir. Biz onda daha aydın görəcəyik. Çünki o deyir, zirvələr uzaqdan daha möhtəşəm görünür. Bəzən də o daha ağır çəkili siyasi bəyanatlar, siyasi mesajlar üzərindən bir müddət vaxt keçəndən sonra daha aydın başa düşülür. Şeyx birilərinin mesajını çatdırdı. Məsələn, kim idi o biriləri? Biriləri həm də İranı Azərbaycanda, belə deyək də, daha çox gözə gətirmək istəyənlər idi. Təkcə Türkiyənin bir tərəfli qabarılmasını istəməyən çevrələrdir ki, Azərbaycanda həm geosiyasi güc olanlar, həm də o geosiyasi güclərin Azərbaycandakı uzantıları
daha çox toxunulmazlıq ümumiyyəti güclü olan, müəyyən dini camiyədə daha çox nüfuzu olan bir şəxs kimi şeyxi daha uyğun bir belə deyək də o sözcü bilib belə bir mesaj onun dilinə verilməsinə. Yəni bu şeyxə lazım idi məsələn də. Bilirsiniz adam 30 ildir qeyd elədiyiniz kimi oturub şeyx kreslosunda Azərbaycanda verilən bütün nəzirlər, niyazlar bu adamın düşüncəsinə görə, yanaşmasına görə yönləndirilir. Hara yönləndirilir, necə yönləndirilir onu da bilmirik. Və bundan sonra da nə qədər o vəzifədə oturacaqdır onu da bilmirik. Adam nəyə görə oturduğunu belə deyək də, bədəlini ödəməlidir, borcunu qaytarmalıdır. Bu Azərbaycan xalqı tərəfindən olmayıb ki, Azərbaycan xalqı üçün edirsən. Onu ora oturulanlar üçün təbii ki, zaman-zaman yer gələndə o bəyanatını da verəcəkdir, mövqeyini ifadə edəcək. Deməli, orada dediniz da bütün Qafqazın şeyxili, Şimali Qafqaz falan dediniz. Yəni regional bir qurumdur da belə deyək. Təbii ki, Sovet vaxtında qurulmuş Şimali. Hətta siz diqqət edirsinizsə, Gürcüstan Rusiya təsirindən çıxmaqdan ötəri ən sonuncu atdığı addımlardan biri də Gürcüstan müsəlmanları idarəsini də ayırdı Qafqaz müsəlmanları idarəsindən. Və eyni zamanda o fikirdə səsləndirdiniz ki, bu nəzir, niyazlar falanlar yaxşı, regional bir qurumsa, onda o məscidlər falanlar niyə elə o nəzir niyazlar niyə o strukturun tabiçiliyinə verilsin ki? Bu əslində Sovet İttifaqı dağıldıqdan sonra yaranmış bir boşluq idi ki, dövlətin də o sahədə belə deyək də aydın bir siyasətin olmaması nəticəsindən bütün ziyarətgahlar, bütün məscidlər, bütün ziyarətgahlardakı nəzir qutuları yönləndirilməsi, idarə olunması yönləndirildi həmən o Qafqaz müsəlmanları idarəsində. Hansı ki, bugün Azərbaycanda dini qurumlarla iş üzrə dövlət komitəsi var. Və qardaş Türkiyə modelində də Dəyanət İşlər Vəqfi var ki, dövlət özü din siyasətini yürüdür. Dinin nə qədər dövlətdən ayrı olması bu o demək deyil ki, din adı altına sən bildiyini özün etməlisən. Hətta mən bir məlumat da deyim sizə, Ləman xanım, dünyanın ən böyük şirkətləri bu günləri onlayn bizneslə məşğul olan şirkətlər sayılır da, Amazon, Express, Alibaba və s. Amerikada təkcə olan dini kilsələrin, müsəlman cəmiyyətlərinin dövriyyəsi bu şirkətlərin dövriyyəsindən qat-qat çoxdur. O cümlədən elə götürün Azərbaycanın özünü. Hər vaxtı Azərbaycan insanı söyüq deyəməsi olur, nəzir deyir. Övladı əsker gedir, nəzir deyir. Uşaq doğulmur, nəzir deyir. Nəzir deyir. Və bu nəzirlər də hara gedir? Gedir həmən ocaqlarda, həmən o pirlərdə pul şəklində ödənilir və sonradan o pulların təyinatı hara gedir? Necə olur məlum deyil. Nə olur onların adına? Azərbaycanın sağından, solundan hər ziyarətinə gedən 1000 dolları gedib rahat gələ bildiyi halda Azərbaycanlı zəvvarlar 5000 dolları gedib gəlir. Yəni, bax, bütün bunların hamısı onu göstərir ki, Azərbaycanda din siyasətinin özü də o qədər də, belə deyək də, din Azərbaycanda təsbirlər olsun ki, Azərbaycanın dövlət maraqlarına sona qədər xidmət edə bilmir. Etmir demirəm, edə bilmir. Aydındır, Allah şükür. Bunun bir səbəbi də mənə elə gəlir ki, Qafqaz Müsəlmanları İdarəsinin Azərbaycanlı ruhanilərin idarəsinə çevrilməsini zərurətə çevirir. Çünki, belə deyək də, bugünkü idarənin funksiyası Qafqazdan o tərəfə bitir. Amma bugün dünyanın 100-dən artıq ölkəsində Azərbaycanlı yaşayır. Bugün Almaniyada yaşayan Azərbaycanlının bir müsəlman olaraq hansı dini qurum iş aparmalıdır? Amma dünyanın hər bir yerində yaşayan erməni ilə İsməzidin kilsəsi aparır iş aparır. Dünyanın hər bir yerində yaşayan Rusla Rusiya Pravoslav kilsəsi iş aparır. Yəni deyirsiniz, bu quruma ehtiyac yoxdur. Bu qurumun mahiyyəti, belə deyək, Azərbaycana lazım. Azərbaycan gedir Çeçenistanda nə iş görə bilər? Bu Şimalı, belə deyək də, Azərbaycanın şimal səhərinin keçdiyi o tərəfə Rusiyanın nəinki nüfuz dairəsidir, Rusiyanın bizzat ərazisidir. Azərbaycan ruhani idarəsi orada nə iş görə bilər ki, Azərbaycan dövləti adına? Amma bizim üçün maraqlıdır ki, bizim ruhani idarəmiz həm şərqdə, həm qərbdə, həm şimalda, həm cənubda yaşayan həm vətənlərimizlə iş aparsın. Onların milli mənəvi dəyərlərimizin təbliğ olunması baxımından onlar arasında onda gözləmək olar ki, gecdə olsa yəqin ki, bu qurumun mahiyyəti və hər şey dəyişə bilər. Ləman xanım, bu bugün üçün gözlənilən olsaydı, mən sizin sualdan sui-istifadə edib diqqəti məsələnin bu yerinə çəkməzdim.
Bu olsun deyin, mən mövzunu bu istiqamətə gətirdim ki, nəhayətdə Azərbaycanda o hərdən deyirləri bayrağımızın 3 rənginə əməl olunmur. Azərbaycanda türkçülük adına da mübarizə aparan milli kimliyini dərk etmiş insanlarımız var. Azərbaycanda demokratiya adına da mübarizə aparan insanlarımız var. Azərbaycanda bəli, bu dövlətə bağlı olan, bu dövlətə bağlı olan və Azərbaycanda İslam adına, din adına təbliğat aparan insanların bu dövlətə bağlılığı dediyim kimi var, mümin qardaşlarımız var, Allah uğrunda, vətən uğrunda cihad edərlər, canlarından keçərlər. Amma ortada bu işi görəcək, yürüdəcək qurumlardan insanlar, o cümlədən mən özüm o qədər də əmin deyiləm. Və şeyxin açıqlamasına münasibətinizi bildirmək istəyirəm. Yəni, müharibədə mən əslində, fətva məsələsində, İranın fətva. Mən əslində elə... Türkiyə Cumhuriyyətinin rəsmisinin mövqeyini dəstəkləməklə şeyxin bu mövqeydə haqsız olduğunu bildirdim ki, həmən müharibədə Türkiyənin yanaşması ilə İranın yanaşmasını tərəzinin eyni gözünə qoyma ən azından ədaləsizlikdir. İran tərəfi çökərək dibdə də yanar, heç qalxmaz yuxarı. Əlbəttə ki. Gərək şeyx bunun mahiyyətini anlayardı, çox təəssüf olsun ki, bəli, belə bir yanlışa yol verdi. Əslində biz, belə deyək də, cənab qonşumuzla ünvanına xoş söz demək istəyirsə, bunun üçün fərqli istiqamətlər vardı. O istiqamətə danışa bilərdi. Biri, bizim ölkəmizin pandemiyaya qədər yartmaz səhiyyə siyasəti ucubatından milyonlarla bəlkə də insanlarımızın gedib Təbrizdə, Ərdəbildə və Güney Azərbaycanın digər şəhərlərində müalicə olmalarını göstərə bilərdi ki, bəli, bu ölkənin səhiyyəsi həm həkimlərin savadlıdır, həm qiymətləri münasibdir, həm dərmanları keyfiyyətlidir. Yəni, bu kontekstdən tərifləmək olardı, təqdir eləmək olardı, amma elə bir mövzuda ki, o həm də belə deyək də, millətin hissiyatına toxunur, dövlətin hissiyatına toxunur, sənə yaxşı olanların hissiyatına toxunur. Təbii ki, Türkiyə dövləti burada belə deyək, paxıllıq hissi ilə, qısqanclıq hissi ilə reaksiya verilmir. Sadəcə Azərbaycanda kifayət qədər nüfuzlu bir şəxsin bu məsələyə bu formada yanaşmasına verilən bir dövlət reaksiyasıdır, dövlət münasibətidir.